44 günlük muharebədə gözə dəyməyən qohum əqrəbasını Müdafiə Nazirliyinə yığan Müdafiə Naziri Zakir Həsnov yeni bir əmr imzalayıb dəyərli vətəndaşlar. Bundan sonra Murovdağda Kəlbəcərin o dəhşətli, qarlı, coğunlu yerlərində xidmət edən zabitlərimiz əvvəlki kimi 1200 manat yox, 600 manat alacaq. Səf işitmədiniz? O bölgələrdə xidmət edən zabitlərin amaksı yarbayarı kəsilib. Bakıda hər hansı bir hərbi hissədə xidmət edən zabit də 600 manat alacaq. Murovdağda, Kəlbəcərdə, Laçında, Qubadlıda xidmət edən zabit də 600 manat alacaq. Özünün varlı dövləti sərvəti Başqərargah rəisi Nəzməddin Sadıqovun vard dövlət sərvət sayəsi bilinmir amma zabitimizin 600 manatının ümidinə qalıblar. Status TV kanalımıza abunə olun, videolarımızı bəyənin.